Ölkə xəbərə baxırsınız. Şabranın üzüm bağlarında qış budaması işləri aparılır və bütün agrotexniki qulluğu vaxtında yerinə yetirən fermerlər bu il bol məhsul əldə edəcəklərini gözləyirlər. Şabranın üzüm bağlarında budama işləri aparılır. Budama zamanı üzüm tənəklərinin gücdən düşmüş budaqları təmizlənir, yalnız cavan və bar verən budaqlar saxlanılır. Bağbanlar bu il bol məhsul əldə edəcəklərini proqnozlaşdırır. Üzümçülük sahəmiz 132 hektardan ibarətdir. Bizim sahəmizdə 9 növ üzüm sortları vardır. Onlar istifadə olunur üzümçülük şərabçılıq zavodumuzda. Budanma gedir hal-hazırda. Bizim budanma işi 2 qollu, 2 formasıdır. Biz saxlamalıyıq standarta cavab verən barmaqları. O zəif çubuqları biz götürürük ki, o yarpaq yığınağı olur ki, səhərsi günü də havalanma sistemini təmiz pozur. Ona görə biz bunlara elə qulluq eləməli ki, bunların gələcəkdəki yaşıl zoğları gələn ilə daha yaxşı yetişsin, özünə məxsus rəng alsın. Şabranın üzüm bağlarında əsasən Muskat, Şarlina, Savinyon, Mədrəsə, Merlot, Kabarne, Rakastelli kimi texniki sortlar yetişdirilir. Biz işimizi möhkəm vaxtından əvvəl görmüşük və vaxtından əvvəl də budama işlərini demək olar ki, bugün təmiz 100% yekunlaşdırırıq. Üzümçülük Şabranın aparıcı kənd təsərrüfatı sahələrindən biridir. Rayon ərazisində üzüm bağlarının ümumi sahəsi 400 hektara yaxındır. Zahar Poladov, Qismət Sultanov, Şabran.